Şamaxıda Türk Dövlətləri Təşkilatına üzv dövlətlərin turizm nazirlərinin 7-ci görüşü keçirilir. Görüşdə əsas məsələ Türk dünyasının turizm paytaxtının seçilməsidir. Daha ətraflı Şamaxıdan bizimlə birbaşa bağlantı olan əməkdaşımız Ayşəm Rüstəmova məlumat verəcək. Ayşəm, salam, hər vaxtın xeyir, buyur, səni eşidirik. Salam, hər vaxtınız xeyir. Bəli, Şamaxıdayıq və saat 8-dən yola çıxmışıq, Bakıdan gəlmişik və 12-nin yarısında tədbirimiz başlayıb. Çox maraqlı, çox önəmli bir tədbirdən söhbət gedir. Türk Dövlətləri Təşkilatının Turizm Nazirlərinin 7-ci iclası bugün keçirilir Şamaxıda. Yaz burada havası, bir qədər sərin hava. Bax, bu gözəl mənzərənin müşayiəti ilə burada önəmli bir iclasa Şamaxı ev sahibliyi edir bugün. Bu iclasın turizm mənası turizmin inkişafına, turizmin dəstəyinə, qatqısı mənasında xeyli önəmli hesab olunur. Çünki bugün Türk dövlətlərinin turizm paytaxtı seçiləcək bu iclasda. Bundan başqa turizmin inkişafı üzrə o yol xəritələri, planlar müzakirə olunacaq və təcrübə alış-verişi keçiriləcək. Daha ətraflı məlumatı isə bu haqda bizə Dövlət Turizm Agentliyinin rəhbərinin, sədrinin müşaviri Kənan Quluzadə verəcək. Xoş gördük. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz Şamaxıya. Kənan müəllim, artıq turizm mövsümünün açılışıdır, təbiət canlanır, turizm sahəsi canlanır. Post pandemiyadan sonra da bu sahəyə ümidlərimiz böyükdür. Bu iclasın bu mənada önəmi nədən ibarətdir, nələr bugün müzakirə olunur? Bizim üçün əsas məsələlər, müzakirə edilən məsələlər, siz qeyd etdiyiniz kimi biz Şamaxıdayıq və əsas məsələlərdən biri Türk dövlətlərinin turizm paytaxtının seçilməsidir. Biz ümid edirik ki, bugünkü iclasın yekun olaraq, nəticəsi olaraq Şamaxı Türk dövlətlərinin bu il üçün turizm paytaxtı elan ediləcək. Bundan əlavə, əlbəttə ki, İpək yolu marşrutunun üzərində iş aparırıq biz. Bu, davamlı bir işdir ki, İpək yolu üzrə birgə marşrutlar, kombi turlar və s. təşkil edilsin ki, belə deyək, İpək yolu üzrə həm bir daxili turizm olsun, yəni ki, birləşən ölkələrin vətəndaşları bir-birinə keçid etsinlər, bir-birinə səfər etsinlər və əlbəttə ki, bir regional bir brend olaraq xaricdən, digər ölkələrdən biz turistlər cəlb edəyək. Bundan əlavə, əlbəttə ki, bizim diqqət etdiyimiz, fokuslandığımız əsas istiqamətlərdən biri işğaldan azad edilmiş ərazilərin turizm potensialının Türk dövlətlərində daha geniş tanıdılmasıdır. Müzakirə edilən məsələlər çoxdur. Bundan tədbirin nəticəsi olaraq əlbəttə ki, bir sıra sənədlərin qəbul edilməsi nəzərdə tutulur. Növbəti iclasın yerinin keçirilməsi nəzərdə tutulur. Ümumən biz bugün burada dostluq, qardaşlıq bir mühitindəyik və ən belə deyək, xoş istiqamət olan turizmi müzakirə edirik və biz düşünürük ki, bizim dövlətlərimiz üçün bu faydalı bir nəticələnən tədbir olacaq. Təşəkkür edirəm ətraflı məlumat üçün. Daha geniş məlumatlarımız olacaq, ancaq iştirakçılar haqqında məlumat vermək istəyirəm ki, bugün Türkiyə Cümhuriyyəti, Macaristan, Özbəkistan, Qazaxıstan, Türkmənistan, Azərbaycan, bax bu Türk dövlətləri bu iclasda iştirak edirlər və Şamaxı həqiqətən Azərbaycanın turizm mərkəzlərindən biridir. Buna bizim təbii potensialımız, təbiətimiz, çəkdiyimiz bu illər ərzində turizm sahəsində çəkdiyimiz zəhmət bu sahədə Şamaxının iddialı olmasına əsas yaradır. Düşünürəm və bu sahədə inkişaf yeni gəlirlər deməkdir, yeni imkanlar, yeni iş yerləri, yeni macəralar deməkdir. Bizi nələr gözləyir? Əslində, biz indi post-pandemiya dövrünü yaşayırıq və ilin əvvəlindən biz gördüyümüz tendensiya ondan ibarətdir ki, Azərbaycana səfər edən xarici vətəndaşların sayı artıq 2 dəfədən çox artıb. Yəni, turizm bir bərpa, dirçəliş dövrünə gəlib, yay mövsümü qabaqdadır. İyunun 15-dən artıq çimərlik mövsümünə start veriləcək. Biz yaya baxanda çox optimistik baxırıq. Bu ilin bizdə belə deyək, trendi, əsas istiqamətimiz ondan olub ki, ibarət olub ki, Azərbaycan turizminin bazarlarının coğrafiyasını genişləndirək. Biz yeni ölkələr açırıq, ənənəvi ölkələrdən çalışırıq ki, reislərin sayını çox aldıq. Bilirsiniz ki, Azərbaycanda pandemiya qaydaları yumşaldılıb və bu da bizim qapılarımızı daha da geniş açıb turistlərimiz üçün. Bu il yayda əsas qonaqlarımız bizim olacaq yaxın şərqdən, Hindistandan, Pakistandan və ənənəvi olaraq qonşu ölkələrimizdən olacaq ki, Azərbaycan turizm sənayesi də onları qəbul etməyə tam olaraq hazırdır. Çox təşəkkür edirəm və uğurlar arzulayıram. Turizm elə bir sahədir ki, hər kəs üçün maraqlıdır və bu maraqlı məlumatları Şamaxıdan sizə çatdırmağa davam edəcəyik. Hələlik bizdən bu qədər, söz sizdə. Həmkarımız Ayşəm Rüstəmovaya məlumatlara görə təşəkkür edirik.